Son illərdə Suan bararında, çaylarda, həmkilən Xəzər dənizində su səviyyəsinin enməsi Azerecnin balansında olan suelektrik stansiyalarında enerji istehsalının azalmasına və sudan soyutma məqsədi ilə istifadə edilən isilik elektrik stansiyalarının fəaliyyətinə ciddi təsir edir. Bu səbəbdən də su ehtiyatlarından səmərəli və planlı istifadə edilməsi prezidentin müvafiqsələncamı ilə yaradılan su ehtiyatlarından səmərəli istifadə üzrə komissiyanın fəaliyyəti çərçivəsində koordinasiya olunur. Eyni zamanda su qıtlığına görə fəaliyyətini dayandırmaq təhlükəsi ilə üzləşən ölkənin ən böyük elektrik stansiyalarında qabaqlayıcı tədbirlər görülərək kompleks işlər həyata keçirilir. Belə ki, Xəzər dənizində su səviyyəsinin kəskin enməsinə görə ölkənin ikinci böyük elektrik stansiyası olan 800 meqavatlıq Şimal elektrik stansiyasında dəniz içərisinə doğru soyuq suyu 8 metr dərinlikdən götürülməsinə imkan verən 540 metr uzunluqda ESK-danın və iki yerdə su nasos stansiyalarının tikintisi aparılır. Qeyd edək ki, buna qədər Azərenerji tərəfindən Sumqayıt elektrik stansiyasında 750 metr uzunluğunda ESK-da və su nasos stansiyası tikilərək istismara verilib. Kürçayındakı su səviyyəsinin enməsinə görə ölkənin 3-cü böyük elektrik stansiyası olan Cənub Elektrik Stansiyasını soyutma suyu ilə təmin etmək üçün su aşıran quruğu tikilib və Şəmkir su anbarında su itkisinə səbəb olmaqla yanaşı real təhlükə mənbəyinə çevrilən 160 metr uzunluğunda 3 tuneldən ibarət sütullayıcı quruğu tamamilə yenidən qurulub. Qeyddəki ölkədə elektrik enerjisinə tələbatın pik dövrləri yay və qış fəsillərinə təsadüf edir. Ona görə də Sudan energetika məqsədləri üçün istifadənin suvarma və kommunal məqsədlər üçün istifadəyə uyğunlaşdırılması həm məhdud su ehtiyatlarına, qeyri suvarma dövründə qənaət etməyə, həm də su elektrik stansiyalarında istehsalı suvarma dövründə artırmağa imkan verir.